Onun sesini bir kere daha duymak için yanıp tutuşacaksınız. 15 məziz və dəyəri dostlar. Qızım bir tanesi bir sitos paylaşıb. 30 ilə alınmayan Qarabağı aldılar. Mənə alınmadı. Mən bu gün o xalma səslənirəm. Gözəl insan, gözəl xalma. Sən gecə gündüz dayanmadan əsərlərimiz üçün dua eləcəksən. Qarabağ alınsın. Sən yerin dibində olsan da axtara tap sənə özüm alayım. Narahat olmayın. Səhid balam, səvan balam, ay balam.